Bir dəfə tanınmış Sovet pedagogu Şalva Amonaşvili onun mühazirəsində iştirak edən müəllimlərdən soruşdu. Belə bir vəziyyət təsəvvür edin ki, 4-cü sinifdə dərs keçirsiniz. Birdən içəri 20 dəqiqə gecikən uşaq daxil olur. Nə edərdiniz? Müəllimlər cavab verdi. Çıx sinifdən, gündəliyini ver, otur yerinə, dərsdən sonra danışarıq. Lakin pedagog cavabdan qane olmadı. O dedi, uşaq içəri girdikdə mən ona səmimi qəlbdən deyə Gərdim. Salam mənim balam, zəhmət olmasa keç, əyləş. Biz sənsiz dərsə başlaya bilmirdik, səni gözləyirdik. Bilirsinizmi, əgər siz 3, 4, 5 dəfə bu cür etsəniz, uşaq gecikməyə son qoyacaq. Hiss edirsə ki, onu bir yerdə qəti şəkildə sevirlər, onu istəyirlər, orada dəyərlidir, ona şəxsiyyət kimi hörmət edirlər, bir daha həmin yerə gecikməyəcək. Şalva Amonaşvilinin özü 7-ci sinifə qədər 2 alan olub. Lakin məktəbi qızıl medalla bitirib. Onun təhsilə qarşı münasibətini bir gürcü dil müəlliməsi dəyişmişdi. Hansı ki, uşaqlara maraq və ehtiramla davranırdı.